Qayalı marketlər şəbəkəsinin rəhbərliyi, koronavirus pandemiyasının ölkə ərazisində yayılmasının qarşısının alınması, vətəndaşların sağlamlığının qorunması məqsədilə Prezident İlham Əliyevin sosial həmrəlik nümayiş etdirilməsi barədə tövsiyələrinə uyğun olaraq irəli sürülmüş təşəbbüsə qoşulub. Qayalı marketlər şəbəkəsinin rəhbərliyi Azərbaycan Respublikası Prezidentinin 19 Mart 2020-ci il tarixli sərəncamı ilə yaradılan koronavirusla mübarizəyə dəstək fonduna 10 min manat köçürüb. Bugün sahibkar olaraq Qulyev İdris Məhəmmədoğlu Qayalı Ticarət Şəbəkəsinin sahibkarı öz şəxsi vəsaiti hesabına koronavirus mübarizə dəstək fonduna 10 min manat vəsait ödəmişdir. Bildirək ki, bundan əlavə Qayalı Marketlər Şəbəkəsi 300 məcburi köçkün ailəsinə də yardım göstərib. Məcburi köçkünlərdən 65 yaşından yuxarı şəxslərə, 300 nəfərə qida məhsullarının hazırlanaraq paylanmasına başlamışıq. Bir hissəsi verilib və digər hissələr də bugün və sabah həmin vətəndaşlara çatdırılacaq. Qeyd edək ki, Qayalı Marketdə bütün gigiyenik qaydalara riayət olunur. Səbətləri dezinfeksiya olunur. Marketlərimiz dezinfeksiya edilib, bütün işçilərimiz təlimatlandırılıb, gücümüz çatır, istənilən maska ilə, spirtlə və içəri girən bütün vətəndaşlarımızın xidmətində durmaq, onların dezinfeksiya işlərinin aparmasında gücümüz çatan hər bir şey eləməyə çalışırıq. Burada çalışan kollektiv öz peşəkarlığı ilə birincilər sırasındadır. Market endirim və kampaniyalar ilə daim müştərilərini sevindirir.